Vaxtınız xeyir olsun YouTube kanalı izleyicilerim, siz Samirəm. Sabunçu rayonu Məhəmmədli qəsəbəsində, Ekonom Marketə yaxınlığında, yola yaxın, məktəbə yaxın, 3 sot torpaq sahəsində yerləşən, 6 qarajlı, həyət evi aşağı çıxıb, 4 otaqdan ibarətdir, təmirlidir, suyu, qazı işığı daimidir, evin qiyməti 86.000 manatdır, real acıya indirim olunacaqdır. Evin sənəti kupçadır. İki mərtəbədir. Demək olar ki, yəni 6 qaraş və hündür evdir. Çox gözəldir. Qiyməti də münasibdir. Evdə yəni işıq olmadığına görə həm də bizdə jü axşamdır gəlmişik. Jü hava qaralır. Yəni hələ işığı qoymuyor. Amma yəni jü hazırdır. Şotçıq gətirib qoyasadılar. Suyu, qazı işığı daimidir, istik sistemi kombidir, dairə bir şəkildə qoşalaşan dikilmişdir. Polo laminatdır, hələ sərçə çıxmıb, yəni bu ev. Keçirik evin zalını, ona görə belə töküntülüdür, evin zalıdır. 130 kvadrat metrdən ibarətdir, 4 otaqdan ibarətdir. Keçirik evin solda disk otaqdır. Otaqları çox geniş, çox səliqəli, çox gözəldir. Başta bir yatak otağıdır. Keçirik 4. yatak otağına. Süper təmirlidir, hündür, gözəl. Qiymət də münasib, indirim olunacaqdır. Kanalından gələn müştəriyə keyfiyyətinə söz ola bilməz. Çox təcili yəni çəkdim mən buranı. Ona görə ki, hava qaralır. Nuray xanımın kanalından gələn müştəriyə indirim olunacaq. Əkin sahəsi də var burada qəşək. Yəni ağac əkilməyib, amma kim alsa əkə bilər. Yəni ağacı da gözünüzdə çox böyütməyin. Balaca ağacları əkəndə bu torpaq yaxşı torpaqdır. Yəni burada bitki bitir. Yəni əkin çox tez böyüyür burada, çünki öz torpağıdır. Yəni balaca ağacları burada əksəz, bir ilə siz burada bağ-bağçı görəcəksiniz. Yəni özünüzə dərd eləməyin ki, ay bu həyətin ağacı yoxdur. Yəni bağa baxarsan bağ olar, baxmarsan dağ olar. Kim olsa Allah xeyrin versin. Təcili satılır.